إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Yani ümmet üçün mühüm dərslər silsiləsini Allah'ına davam edirik. Qalmışdıq həc bölümündə, həc. Dərsə girməmişdən qabaq bir məsələyə toxunmaq istəyirəm. O məsələdir ki, Allah'ın rəhmətindəndir, Allah subhanahu taalanın lütfündəndir bizə olan, hər şeydə bizim üçün savab qoyub, əcirlər qoyub. Sadəcə olaraq, bir dənə təhniyə eləməsi, yəni niyyətini düzəltməsi kifayət edir ki, dağlar qədər, göylər qədər, yerlər qədər savab qazansın. Bir dənə niyyət. Niyyət kiçik əməli böyük eləyir. Və böyük əməli kiçik eləyir. Və insan salih əməl görərsə, niyyəti Allaha yaxınlaşmaq olarsa, Allahın razılığını qazanmaq olarsa, az bir əməl dağlar boyda böyüyür. Amma insan görürsən ki, həcc eləyir. Həcc eləmək üçün 10 min pulunu verir. Əziyyət çəkir, yenir. Amma həmin əməl qiyamət günü onun əleyhinə olacaq. Onun üzünə vurulacaq. Və ondan qəbul olunmayacaq. Nəyə görə? Çünki Allah rızası üçün eləməyib. Allahın razılığı üçün eləməyib. Allaha yaxınlaşmaq üçün eləməyib. Ona görə nə ki, Allah üçün də o qalacaq. Bir vaxtı İmam Məlik rahimehullah'a deyəndə ki, yəni İmam Məlik Muvatta əsərini yazırdı və bu əsər sənəd cəhətdən Peyğəmbər sallallahu əleyhi və səlləmə ən yaxın olan əsər hədis kitabdır. Hədis kitab Muvatta. Dedilər ki, ey İmam, yəni Muvatta yazanlar çoxdur. Sən də bir dənə Muvatta yazsan, başqa şey yaz da. Deyir ki, hansı Allah üçündürsə o qalacaq. Və həqiqətən də günümüzdə bir dənə İmam Məlikin müvahdası qalıb. Heç bir müvahda qalmıyor. Yəni, ixlası ən çox olan o qalıcıdır. Və həmçin insanlara fayda verən şey qalıcıdır. Əgər bir iş görəndə insanlara fayda verməyi düşünürsənsə, bil ki, Allah bərəkət verəcək. Qalacaq, yer üzərində qalacaq. Ona görə Şeyx Fovzana soruşanda ki, Fizahullaha, bilər ki, Şeyx Hüsam Mütəymiyyə Rahimahullah, ömrünün çoxunu bir hissəsini döyüşlərdə, bir hissəsini yəni zindanda keçirib, yəni məşəqqətdə həyatı olub. Necə olub bu dərəcədə kitabları yayılıb, elmi yayılıb dünyaya? Deyir ki, şeyx, yəni ayə gətirir ki, fəəmmə zəbədu fəyədhəbu cüfəə. Deyir ki, köpü, suyun üzündə olan köpü boş-boşuna gedir. Yəni, 3 saniyə görmürsən yerində qaldığını, 5 saniyə görmürsən partlayır. Köpükdür. Yəni, demək istəyir ki, Allah üçün olmayan şey köpük kimidir. Qalmayacaq. Və əmmə mən yənfəun nəs fəyəm kusu fil ard. İnsanlara fayda verən şey isə yer üzərində qalıcıdır. Allah qoruyacaq, Allah saxlayacaq. Əgər Allah üçün nəsə eləsən, bil ki, Allah səndən sonraki nəsilləri ötürəcək onu. Amma Allah üçün olmayan şey, qəsirlər də tiksən qalan deyil. Dağıdacaqlar. Çünki Allah üçün olmuyor. Ona görə dərsə gəlmək, bax, Allahın bizə olan lütfündən biz yaxında tələbələrlə götürmüşdük. Nə qayda idi? Mübahda hansı qayda var idi? Əl-vəsailu Əl-vəsailu ləhə əhkəməl məqas. Nə deməkdir mənası? Vəsilənin hökmü. Yəni, vəsilələrin hökmü, məqsədlərin hökmü kimidir. Misal üçün, dərs. Dərsə gəlirsən, benzin yandırırsan. O benzin də sağ savabdan, sədəqədən. Gəlirsən, burada çay pulu atırsan, 1 manat misal üçün. O da sədəqədir, o da bu dərs üçün, o da Allah üçün. Yəni, hamısında savab qazanırsan. Mücərrəd gəlməyin, iştirak eləməyin, o vaxtını sərf eləməyin, hamısı sənə üçün savabdır. Bir niyyəti düzəltmək kifayətdir ki, bu savabları dağ boyda eləyəsən, böyüdəsən, yekəldəsən. Ona görə bax, müvəffəq olan qul niyyəti ilə məşğul olar, niyyəti ilə. Neyiniyim ki, əcirlərim çoxalsın, neyiniyim əcirlərim çoxalsın. Elə insanlar var, çoxlu əməllər eləyirlər, az qazanırlar. Elə insanlar var, az əməl edirlər, çox qazanırlar. Bu qulun fikrindəndir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm misal üçün deyir ki, Kulu zeytə və dəhinu bihi. Deyir ki, zeytun yağını yiyin və oyuna sürtün.
üzünüzə, başınıza. Yəni sən zeytun yağını yeyəndə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisinə əməl eləmək istəyirsənsə, yəni o niyyət varsa da sən savab qazanırsan. Aydınmı? Niyyət. Amma sadəcə olaraq zeytun yağı yeyirsən, heç bir niyyət yoxdursa, mübah kimi sənə heç bir savab yazılmır. Görürsən, ikisində də yeyirsən, birində savab qazanırsan, o birisində yox. Daranırsan, aleykümselam rahmet. Peyğəmbər sallallahu əleyhi və səlləm kənə yu'cibuhu təyammun fi tənəulihi və tərəcülihi və fi şənihi kullihi və utba fi tuhurihi və fi şənihi kullihi. İki Allah Resulü sallallahu əleyhi və səlləm yəni sağdan başlamağı xoşlayardı. Ayaqqabı giyinəndə, darananda. Ayaqqabı giyinsən, sağa giyinsən, savab qazanırsan. Daranırsan, sağdan başla, savab qazan. Dəstəmaz alanda sağdan başla, savab qazan. Bütün işlərdə sağdan başla, sağla ver, sağla al. Biz qayda götürmüşdük. Nə idi qayda? Sağ-sol qaydası. Xeyirli işlərdə sağ. Sən xeyirli işlərdə sağla, çirkin işlərdə sən təmizli işlərində solla. Görürsən, ayaq yoluna getmirsən, hansı əllə yumulmalsan, sol əllə. Bəli. Yaxşı, həcdə qalmışdıq həc bölümündə. Rukunul xamis əl-həcc. Allah həcci bizə fərz edib, fərz. Kimin ki gücü çatır, həcc əməli fərzdir ömürdə bir dəfə. Bütün ömür boyu bir dəfə. Kimin gücü çatarsa, kimin pulu və səhhəti imkan verərsə, həcc eləmək vacibdir. Kim əgər əlavə edərsə, onun üçün əlavə nədir? Əlavə bir şeydir, yəni sünnə olan ibadətə tabudur. Yəni sünnədir. Necə ki, Allah təala buyurur ki, وَلِلَّهِ عَلَى النَّاسِ حِجُّ الْبَيْتِ مَنْ اِسْتَطَعَ اِلَيْهِ سَبِيلًا Yəni, Allaha, yəni Allah üçün insanlara vacib oldu Kəbə evini ziyarət eləmək. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmdən həccə rəğbətləndirmək hədisləri nə qədər çoxdur. Və həmçinin həccin üzərində böyük fəzilətlər var və Allah yolunda olan cihada ən çox oxşayan ibadət hansıdır? Həcdir. Həm malla, həm canla, yəni orada neysən iştirak edir. Xüsusən orada səbrə daha çox ehtiyac var. Həccə ümrəyə gedən qardaşlara səbrə daha çox ehtiyac var. Çünki orada görürsən, biri itəliyir, biri səninlə neynir. İndi hər kəs gəlir orada, dünyanın hər bir yerindən müxtəlif xasiyyətli insanlar gəlir. Gələ səbirli olasan. Səbirli olasan ki, həccivi qoruyasan. Ona görə ora gedəndə başdan fikirləş ki, səbirli olacaq. Allah müvəffəq eləsin getməyənləri. Və gedənləri yenə getməyə nəsib eləsin. Və həmçinin həccin böyük yəni faydaları var. Hətta insanın həcc ümrə etmək ruzisini belə artırır. Kim dalbadal, hədisdə gəlib, həcc edib, sonra ümrə edərsə, ya ümrə edib, həcc edərsə, onun ruzisi artar. Allah təala onun ruzisini artırar. Ona görə imkan daxilində heç olmasa ümrəyə getməlisən. Yəni ümrə olsa nədir? Bəzi alimlər ümrəyə vacib deyiblər. وَاَتِمُّ الْحَجَّ وَالْعُمْرَةَ لِلَّهِ Allah təala Quran-ı Kərimdə əmrdən deyir. Allah üçün həcci və ümrəni ilə tamamlayın. Və ümrənin böyük xeyirləri var. Düşünmək ki, 2200 manatım gedəcək, yox. Get ümrəyə, yığ pul get. Sən bil ki, ora gedəcəksən, dualar eləyəcəksən. Təsəvvür elə orada, gör nə qədər bərəkətlər cəm olur. Bir, Kəbə evinin bərəkəti. Məhcudül Haramın bərəkəti. Yəni, Məhcudül Haram bir bərəkətdir yerdir. Kəbə məhcidi ikinci bərəkət. Çünki, yəni, onlar Məhcudül Haram, yəni Kəbədir. Bir də var Haramın ərazisi. Düzü, bəzi alimlər deyilər ki, elə Haramın ərazisi Məhcudül Haramdır. İxtilaf var məsələn. Amma elm Allah qatında daha doğrusu odur ki, Kəbə məhcidi başqadır, Haramın hüdudları başqadır. Yəni, həm oranın bərəkəti var, həm Kəbə evinin bərəkəti var, həm zamanın bərəkəti var. Təsəvvür elə ki, qulun Allaha ən yaxın olduğu vaxt gecənin üçdə biri var. Xüsusən Ramazan ayında sən ümrə etsən, Ramazan ayın bərəkəti, Ramazan ayın son 10 günü, Ramazan ayın son 10 günündə gecələrin üçdə biri, gör nə qədər dualar qəbul olmağa yaxındır. Və sən Allaha yalvarırsan orada. Necə Allah sənə istədikləri verməsin? Təsəvvür elə, bax, birimizin övladımız yaxınlaşır, deyir ki, ata filan şey ver, ata filan şey ver, ata filan. O qədər təkrarlıyır ki, uşaqların xasiyyətidir bu. Axırda da insan görsən ki, sən yazığın gəlir o qədər, sən al ayaq üstə, get. Bezdirdin daha. Valillahil məsəlül ələ. İndi gör, biz övladımızı istədiyimizdən Allah bizi qat-qat artıq istəyir. Yəni, ananın övladına olan sevgisi, Allahın quluna olan sevgisinin yanında dənizlərdən bir damla qədər deyil. Gör, Allah Rəbbimiz bizi nə qədər çox istəyir. Ona görə Rəbbimizə tərəf getmək lazımdır.
Allah bizi qısqanır. Necə qısqanır? Yəni, sən günahlara, haramlara düşəndə, ibadətləri tərk eləyəndə, Allah Azze ve Celle deyir ki, bu quluma bu qədər neymət vermişəm. Göz vermişəm, işıq vermişəm, sağlamlıq vermişəm, ruzi vermişəm. Hər şeyi bəxş eləmişəm ona, amma qulum mənə asi olur. Qulum şeytana ibadət eləyir, şeytana itaat eləyir. Mənə itaat tərk eləyir. Ona görə mütləq, mütləq insan yəni, bax, ibadətlərə yönəlməlidir. Allaha asilikdən uzaq durmalıdır. Əgər günahlar varsa tövbə eləməlidir. Çünki günahlar insanı zəlil vəziyyətə qoyur. Günahlar zəlillik gətirir. Günahlar insanı elmdən, ruzidən, övladdan, ailədən məhrum eləyir. Nə qədər ailələr var ki, onların yoldaşları, yəni göz zinasına görə zövcəsindən məhrum olur. Alimlər deyirlər ki, əgər zövcənlə yəni, sevinmək istəyirsənsə, göz zinasını tərk elə. Əgər sən göz zinasını tərk eləməsən, onda zövcənlə sevinməyəcəksən. Allah səni zövcənlə sevinməyə məhrum eləyəcək. Nəyə görə? Məhrum olacaqsan. Çünki sən başqa qadınlara baxırsan, bəla olaraq öz qadınından məhrum olursan. Nə qədər ailələr zinaya görə dağılıb, övladlar yəni, orada burada qalıb. Yəni, çöldə bayırda böyüyüblər, başqa adamların yanında böyüyüblər. Hamısı günahlara görə olur. Buyur, alimlər deyirlər ki, kişi öz günahlarına görə ailəsindən məhrum olur. Ailəsindən. Buyur, günahlar adamı məhv edir. Övladlarının salih olmağa qoymur. Nə qədər insanlar var, görsən ki, ömür boyu haram yiyib, misal üçün. İndi övladı görsən ki, haqq yola yönələ bilmir. O haramda, bu haramda, Allah qorusun, yəni, yönəldə bilmir. Hətta özü də deyir ki, necə eləyim bu övladımı yönəldim? Necə yönəldəcəksən ki? İnsanların haqlarını o qədər yemirsən ki, sənin övladın necə yönəlsin haqq yola? Təsəvvür elə. Ona görə haramlar, haramlar insanı, yəni, yenir, pis vəziyyətə qoyur. Ona görə, yəni, həc mövsümü də təsəvvür elə günahları silir, insanı ağaqbaq edir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bax, yeganə ibadətdir ki, həc. İnsan həcci yerinə yetirəndə, İnsanın günahları anadan gəlmiş kimi ağappaq olur. Əgər həqiqətən həc qəbuldursa, insan ağappaq olur, ağappaq. Subhanallah. Hətta Şeyx Albani rahimehullah, yəni səhih hədis gətirir, deyir ki, orada şeytana atılan daşlar var, ha. Hər bir dənəsi böyük günaha kəfarədir. Böyük günaha. Məsələn, böyük günahlara heç nə kəfarə olmur. Yəni, bir Ramazan, o birisi Ramazan arasında günahlara kəffarədir. Bir cümə namazı, o birisi cümə namazı ilə arasında günahlara kəffarədir. İki namaz öz aralarında günahlara nədir? Kəffarədir. Amma böyük günahlara yox, kiçik günahlara. Necəki hədisdə gəlib. İki, nə qədər ki, böyük günah eləmirsən, kiçik günahlara kəffarədir. Amma həc böyük günahlara kəffarədir. İnsanı ağappaq edir, anadan gəlmiş kimi edir. Gör, nə qədər fəzilətli bir əməldir həc. Allah bizi müvəffəq eləsin. Sonra şeyx buyurur ki, rahimehullah, yəni 5 İslamın rukununu sayır. Şəhadət, namaz, zəkat, oruc, həcc. Bu rukunları kim qoruyarsa, o insan inşallah ki, cənnət əhlindən. Necə ki, hədisdə gəlib, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o vaxt Muaz radiyallahu anh soruşur ki, ya Rasulallah, mənə elə bir əməl haqqında xəbər verir ki, onu etsəm cənnətə daxil olum, cəhənnəmdən uzaqlaşım. Allah Rasulü sallallahu aleyhi ve sellem bu 5 dənə əməli deyir ona. 4 dənə əməli, namaz, zəkat, oruc, həcc. Ona deyirlər, əl-ərbaul məbəni, yəni insanın üzərində qurulmuş olduğu 4 dənə əsas rukun. Və həmçinin Cabir radiyallahu anhun hədisində də gəlir, necə ki, bir kişi gəlib Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, ərəyitə izə salleytu salavatil məktubəti və sumtu ramadanə və əhləltu l-hələlə və harramtu l-haramə və ləm əzid alə zəlikə şeyən ədxulü cənnətə. Deyir ki, ya Rasulallah, əgər mən 5 vaxtla vacib namazı qılaramsa, Ramazan orucunu tutaramsa, halalları halallaşdıraramsa, haramları da haramlaşdıraramsa, bu çox önəmli məsələdir. Əgər Allah bir şeyə haram deyibsə, qutardı, haramdır məsələ. Əgər Allah bir şeyə halal deyibsə, qutardı, halaldır. Heç kim olmaz ki, o məsələni haramlaşdırsın. Bu küfürdür, küfür. İnsanı dindən çıxardır. Müsəlman olan insan Allahın bir dənə halal olduğu şeyə haram deyəsə dindən çıxır. Allah qorusun. Çox təhlükəli bir şeydir. Halal-haram məsələsi. Onu gördük ki, halalları halallaşdıraramsa, haramları haramlaşdıraramsa, və sonra deyir ki, və ləm əzid alə zəlikə şeyən və buna heç nə artırmaramsa,
5 vaxt namaz, Ramazan orucu, halalları halal, haramları haram, heç nə artırmıram. Deyir ki, cənnətə girərəmmi? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, bəli, sən cənnətə girəcəksən. Gör yəni nə qədər fəzilətlidir bunlar. Sonra bir ərabi gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ya Rasulullah, mən namaz qılacağam, zəkatımı verəcəm, Ramazan orucunu tutacağam. Yəni və buna deyir, heç nə artırmayacağam. Və nə də deyir, bundan heç nə əskitməyəcəm. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əfləhə in sadaqa. Deyir ki, o əgər doğru deyirsə nicat tapdı deyir. Yəni uğur qazandı, cənnətə düşəcək. Başqa ayədə deyir ki, daxaləl cənnətə in sadaqa. Əgər deyir, doğru deyirsə cənnətə düşəcək. Və beləcə yəni qardaşlar, yəni həqiqətən bu 4 məbəni var. Bunun İslamda yeri böyükdür. Ona görə Ramazan ayı gəldi, mütləq orucu tutmalısan. Bəhanələr gətirmə, bəhanələr çizmə özünə. Hətta namaz, namazın vaxtı gəlib çatdı, demək ki, sonra qılaram, namazın vaxtı girdi, namaz qılmalısan sən. Yer də dağılsa, göy də dağılsa, zəlzələ də olsa namazı qılmalısan. Çünki ölüm gələ bilər. Ölüm gəldisə, Allah qorusun, getdin sən. Asilik günah üzərinə getmiş sayılırsan. Ona görə bu 4 dənə, xüsusən də namazdır və Ramazan orucudur. Namaz elə bir ibadətdir ki, nə xəstəlik, nə iş, nə güc, nə övlad, heç nə səni bundan yəni uzaqlaşdıra, yayındıra bilməz. Hətta sən xəstəliyin ən düşkün vəziyyətində olsan belə, gözlərindən başqa heç nə tərpənmir. Gözünlə namaz qılmalısın. Yenə namaz düşmür. Deyə bilməzsən ki, qəza eləyəcəm. Olmaz. Qəza namazı adlı bir şey yoxdur. Qəza necə ola bilər? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən nəsiyə, mən nəmə an salətin, əv nəsiyəhə, fəliyusalliyəhə izə zəkərəhə. Deyir ki, kim əgər yatıb qalarsa bir namaza və yaxud da unudarsa, bir onu xatırlayan kimi qılsın. Və sonra deyir ki, onun ondan başqa kəffarəsi yoxdur. Yəni, durdun, tez durub qılmalısan namazı. Deməli, sən biraz da yatım. Və yaxud da unutdun, yadıma düşdü. Deməli, sən onsuz da yadımdan çıxıb sonra qılarım. Get birbaşa namazı qılma, deyir. Onun ondan başqa kəffarəsi yoxdur. Yəni, onun ondan başqa bağışlayan şey yoxdur, yəni. Amma desən ki, yox. Yəni, daha onsuz da unutmuşam, daha onsuz da yatıb qalmışam, sonra qılarım, yenə həmin günahı qazanmış olsan. Amma birbaşa yeyib qılsan, sənə günah yazılmır. Ona görə namaza heç bir üzür yoxdur. Heç bir üzür. Hətta əsirlikdəsən, əlvi qolu bağlayıblar. Günlərlə səni əlləri yuxarı saxlayırlar. Belə. O halda namazı qılırsan, dəstəmaz almadan. Çünki səndən düşüb. Çünki şəri hökmlər gücə, qüdrətə, bacarığa bağlıdır, qaydadır. Yəni, əgər gücün çatdığın qədər əməl edirsən. Allah gücü çatmayan şeyi insana nəməyib, yükləməyib. Amma deyəməzsən ki, mən qəza eləyəcəm. Amma Ramazan orucu xəstəlik səbəb ola bilər, səfər səbəb ola bilər. Necə ki, Allah təala Quran-ı Kərim buyurur ki, və mən kənə minkum məridən və alə səfərin fə iddətum min əyyəmin uxar. Sizdən kim xəstə olarsa və ya səfərdə olarsa, tutmadığı günlərə sayı qədər başqa günlərdə orucunu tutsun. Və həmçin qocalıq səbəb ola bilər, həmçinin qadınlar, yəni əgər bətnində övladı varsa, həmçinin süd verirsə qadın səbəb ola bilər. Yəni, orucunu sonra qəza eləyə bilər. Və həmçin zəkat, zəkat da zəkatın əhli var. Necə ki, yəni keçən dərsə dedik, müəyyən yəni, məbləğə çatmalıdır. Və Allah Azzə və Cəllə buyurur ki, Xuz min əmvalihim sadaqatan tutahhirhum və tuzəkkihim bihə və salli aleyhim inə salətəkə səkənun ləhum. Deyir ki, sən onların mallarından zəkat götür. Yəni, fikirə burada usuli qayda var. Burada umumdur, arada bir xüsusdur. Yəni, ümumi mənadadır, onların mallarından götür. Mallar ümumidir, yəni bütün mallarından qəsd olunur. Amma qəsd bütün mallar deyil, müəyyən mallar. Deməli, umum, arada bir xüsus. Yox, varlar yox. Yəni, varların mallarından, yəni müəyyən qədər, müəyyən şeylərdən. Yəni, nələrdən? Qızıl gümüşdür və yaxud da nəqdi puldur, o da qızıl gümüşdəndir. Mal qaradır. Buğdadır, aydın mı? Belə, aydın oldu mu? Bulardır yəni. Qoyundur, inəkdir, dəvədir, bular yəni. Misal üçün, pomidora zəkat var, yoxdur. Amma mal sayılır, yoxsa yox, mal sayılır. Kartofa zəkat var, yox. 100 tonlarla kartof olsa da kimisə, onun zəkatı yoxdur. Aydın mı?
Misal üçün, kişinin atları var. Ata zəkat düşür, düşmür. Aydın mı? At alver eləyir. Və yaxud da at yetişdirir, satır. Ona zəkat düşür, yox, düşmür. Yəni, atına zəkat düşmür. Yüzlərlə atı olsa belə, aydın mı? Zəkat nədəndir? Qoyundan, inəkdən, keçidən bir də? Dəvədən. Allah bizi bu, və həmçin həc. Həc mövsümü də kimin gücü çatırsa, ildə bir dəfə vacibdir. Gücü çatan adama ildə bir dəfə vacibdir. Əgər vacib yerindən düşür, yəni bir dəfə edibsə, yerinə yetiribsə, istəyir o vacibi öz pulu ilə geçsin, istəyir başqası ilə pulu ilə geçsin, yenə düşmüş sayılır. Aydındır mı? Bəli. Allah bizi bu arkanları qorumağa müvəffəq eləsin. Allah təala namazlarımızı, oruclarımızı, zəkatlarımızı, həclərimizi qorumağa bizə müvəffəq eləsin. Və onların savabı ilə bizi qiyamət günü, yəni üzümüz ağ görüşdürsün. Və həmçinin Allah təala bizi sorğu-sualsız cənnətə girənlərdən eləsin. Və axir dəvana, elhamdülillahi rəbbil aləmin, subhanəkəllahi və bihamdik, əşhadu an lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilayk.